Müğənni bəstəkar Emin Ağalarov keçirdiyi Jara festivalına xərclədiyi məbləği açıqlayıb. Sənətçi Forbes dərgisinin Rusiya versiyasına müsahibəsində bildirib ki, festival zamanı xeyli xərcə düşüb. Bu il Jara festivalına 5 milyon dollar xərclənib. Ötən il festivala 2,6 milyon dollar pul xərcləndi. Onun 1,2 milyonu bilet satışından və sponsorlardan geri qaytara bildik. Keçən il 1,4, bu il isə 2,5 milyon dollar ziyana düşmüşük. Bu festival eyni zamanda mənim sahibi olduğum otelin reklamıdır. Emin bildirib ki, gələcəkdə festivalı daha da genişləndirməyə planlaşdırır. Bu işə digər bizneslər kimi baxıram. Bunun üçün uzun illər lazımdır. Hansısa otel 10-12 ildən sonra gəlir verir. Daşınmaz əmlakda isə özünü tutmaq üçün 8-10 il lazımdır. Festivalda inkişaf edir. Əgər hər şey belə davam etsə, gələcəkdə onu beynəlxalq edəcəm. Xarici ulduzların konsertlərini keçirəcəm. Bunun üçün Amerika kanalları ilə danışmaq, yayımı orada da etmək lazımdır. Festival ildən ilə inkişaf edəcək. Beləcə, mən Jaradan qazana biləcəm, deyə Emin Ağalarov bildirib. Orxan Şirinli, Show TV. Jungle.